İşləmir, sanmır. Səmir, salam deyirsən hamıya, uşaqlara bizim. Ay mənim canlarım, hamurda salamlayıram. Hamurda öpürəm, bax belə. Və demək istəyirəm ki, ay! Səmir, canlı yayımda demişsən ki, evlənmək istəyirsən. Evlənəcəm may ayında. Toy olacaq inşallah. Neyiniyim daha? Kimin evlənəcəksən? Evlənəcəm indi 10 sirdə. O indi deyə bilmərəm axı. Toya kimi çağıracaqsən? Toyu, toyu hamını. Mən çağırarsın. Kəndim tatlı qızları hamını. Sən heç də. Sən heç. Pərviz bülbülə. Hə, hamı. Da, hüceyri də sağ olun. Səmir Əli, bir dənə söz, sualıma cavab ver. Çoxları sənə kritika yazırlar. Onunla bağlı bir açıqlama deyir ki, uşaqlar niyə yazırsınız? Aslında deyim, o 14-15 yaşında uşaqlar yazırlar. Əslində mənim köpələr, böyüklər, hamı məni çox sevirlər. Amma kritika olmalıdır da. İndi deyirlər də, qoy desinlər. Amma söhüş olmaz. Kritika yoxdur. Söhüş var ancaq. Kritika var bəyəm, baxırsan da mənim. Kritika yoxdur. Kritika yoxdur, ancaq söhüşdür. Söhüşdür o uşaqdır da, təbiyyəsiz uşaqlar da. İndi olur. Normaldır. Решение скажу, что нибудь и все. А когда до нас идет и все. Ай, мэрим джанларым. Хамурды севирам, да дейрам. Ай, мэрим джанларым. Бэхтимиз ашырды. Эбрам. Неде? Ай, мэрим джанларым. Егане Джаханова каналыны излиен. Ютубда. Чечет Самир Айдун видеоларын гөмәштейсіңіз де. Анжа Егане Джаханованың видеосын излиен. Ютубда.